Adı Gözəl Fətəliyev 1-ci Qarabağ müharibəsi iştirakçısıdır. Laçın rayon Şam kəndindən məcburi köçkün olaraq 1992-ci ildə ailəsi ilə birgə Bərdə rayonunun Qaradəmirçi kəndində məskunlaşıb. Bildirir ki, oğlu Qafar Hüseynov 2018-ci ildə işsizliyə görə Bakı şəhərinə gəlib və Süphan İftəliyev adlı sahibkarın Nəsimi rayonu Ali Mustafayev küçəsi 21 ünvanında yerləşən metal qəbulu məntəqəsində işə düzəlib. Bir neçə ay orada işləyib. Onun sözlərinə görə bir müddət sonra övladının iş yerinə gəlib, ürəyinə yatmadığı üçün oğlunu orada işləməsini istəmədiyini bildirib, oğul da etiraz etməyib. Bir neçə gün sonra isə obyekt sahibi Süphan İftəliyev Qafar Hüseynova israrla zəng edərək işə qayıtmağını istəyib. Ata işə qayıdan oğlunun 2 gün sonra öldürüldüyü xəbərini alıb. Belə ki, məntəqəyə dəmir gətirən Ərəstin Ərəbov yaranan mübahisəyə görə məkandan çıxıb, daha sonra bıçaqla içəri daxil olaraq Qafar Hüseynovu qətlə yetirib. Vətəndaş iddia edir ki, bu Ərəstin Ərəbovun ilk cinayəti deyil. Bundan öncəki cinayətlərində də ruhi xəstə olduğu bildirilərək cinayət məsuliyyətindən yayındırılıb. Vətəndaşın digər iddiasına görə isə bu şəxsə havadarlıq edən obyekt sahibi Süphan İftəliyevdir ki, hətta şikayətçi olmaması üçün ona da rüşvət təklif edib. Təfərrüatlar video reportajda. Özümüz Laçın qaşqınıyıq. 1992-də gəlib yerləşmişik Bərdə rayonunun Qaradəmirçi kəndinə. Elə oldu ki, işsizliyə görə mənim evladım Bakı şəhərinə gəldi işləmək üçün. Hüseynov Qafar ad gözəl oğlu. Üçün quruğunda Süphan adlı bir obyekt sahibinin yanına gəlib orada işlədi. Bir 5 ay işləyəndən sonra Süphan 5 ay işləyəndən sonra mən özüm gəldim o iş yerinə baxdım ki, bu iş yeri yaxşı yerdir, çox qarışıq bir yerdir. Ona görə ki, baxdım ki, həqiqətən burada hər cür insanlar gəlib çıxır. Araba əlində, o narkoman, nə bilim, o Süphan bir adamlarla işləyirdi orada. Mən oğluma təkid elədim ki, çıx gəl evimizə, bura yaxşı yerdir. O da dedi ki, ata, get, mən də gəlirəm. Obyektin sahibi bir neçə dəfələrlə zəng elədi ki, sən gəlməlisən bura. Həqiqətən, yəni bunun telefonda da çıxıbdı bu araşdırmada ki, yəni bu 3 dəfə, 4 dəfə zəng elib ki, sən gəl bura iş yerinə, bəs mən burada heç ki, onu da niyə çağırmışdı? Ona görə çağırmışdı ki, yəni orada işçi olmamışdı, məcbur olub mənim evladımı çağırıb aparmışdı. O evladım da orada deyib ki, yox, mənim atam nərazıdır, deyib, heç zat olmaz, gərginəm, bəs mən uşaqlarımı aparıram İsmail, özü nə cür danışır, mən onu danışıram. İsmaili rayona aparıb, onu özləri İsmaili də yaşayırlar. Mən uşağımı aparıram İsmailiyə, sən də gərginəm burada işlə. Mənim evladım razılaşıb. Gəlib, mənim evladım 2018-in eylül 17-si gəlib o iş yerinə. Eylül 19-u mənim evladım öldürülüb. 19, 2 gün fərq eləyibdi. Zək gəldi. Zək gələndə mən açdım telefonu, dedim ki, alo, orada da biz anlattı. Dedim ki, nə olub, kimdir? Dedi ki, mənəm, bəs Qafar biz Rəşad deyirik. Adı, əslə adı Qafardır. Hə, dedim ki, nə olub, dedi ki, bəs Qafar adam vurub. Nə tər vurubdur, nə cür vurubdur, siz düzənməli bir düzgün söz deyin. Sonra telefonu söndürdü. Təzdən mənim oğlum zəng elədi. Zəng eləyin, dedi ki, mən onun qardaşıyım, mənə bir düzgün söz deyin, dedi ki, Rəşad rəhmətə gedib. Oradan bu müdürün əlbir olduğu bu metallıq dəmir gətirən adam gətirib dəmiri, deyib ki, qovlər qapana mənim dəmirimi 20 qəpikdən alır. Amma alıbı ki, Süphan ora yazıb ki, dəmir 15 qəpikdir. Deyir, yox, Süphan yazıb, güya kardon üstünə qoyub ki, bunun dəmirini 20 qəpikdən alarsınız. Belə, yəni bu əsas, bu işin səbəbkarı Süphandır. İftəliyev Süphan Vaqif oğlu. Məsələ bu olub ki, qatil Ərəbov Vələstun. Yəni bunun üstündə söz söhbət olub, o da gedib, İçi pivədən, araqdan, bıçağa açıq vəziyyətdə qoy çifinə gəlib. Həmən günü bir 3 dəfə cəhil olub orada. O Süphan nətər müdürdür ki, orada bilməyib ki, iş obyekti yerində, obyektdə belə bir cəhili var. Süphanın bax burada, yəni bəzi sözləri düz çıxmır. Deyir ki, o deyir ki, Aydər də bir səfər gəldi o. Amma o cinayətkar deyir ki, mənim həmişə 20 qəpikdən götürürdü. Nəsimi rayon aparırdı bu işi. Mən gəldim ki, Nəsimi rayonu həqiqətən yəni o cinayətkarın yəni xeyrinə iş aparır.
Mən buna dedim ki, bu işi burada sən aparma yine. Kim? Anar müəllimə. O müstəntiqə dedim ki, sizdik, hə dedim, sizdik deyir, bu işi aparmayın. Mən də götdüm, yazdım ora bura, bu işi axırda çıxartdılar, keçidirə şəhər prokurorluğuna. Orada da iş aparan Haqverdiyev Tural. Müstəntiq o apardı. O da bu işləri aparanda bu cinayətkarın adını qoymuşdular, dəlidir, başı xarabdır. Sonra bu şey müstəntiq Tural, Haqverdiyev Tural, o dedi ki, heç bunun bir dəlliyi zadı yoxdur. Heç bir xəstəliyi yoxdur. Bir yalanla deyirlər. Bu çünki ekspertiziya bunu yoxlayıb, bu yoxlamadan keçir. Amma halbuki yenə də hələ indiyənə kimi yenə o məştəqadadır. Çünki onun adamları var. Qrup qoşurlar. Mən onlardan şikayətçiyəm, ona görə şikayətçiyəm ki, bu həmən bu qatili çalışırlar çölə çıxartmaq. Bu qatil dedi ki, "Hay siz eləmsiniz bu işi." Məhkəmə hakim sual verdi, nətər bunlar deyir ki, oğlum mən həmişə mis gətirirdim, dəmir gətirirdim, bunlar mənə alladırdı. Mənim evladımın qabaq olan söhbətlərdir bu. Alladırmışlar sən demə onu. Yəni burada bu mənim evladım onların oduna gedib. Bunların bu elədiyi işlərə görə mənim evladım heç mən onu tanımır. Müdür oradan keçəndə iş yerinin yanından keçirmiş. Bax ki, orada söhbət var, deyir, mən ora çönəcəkdim. Profkuya düşdüm, yadımdan çıxdı. Evlat damcısı ona 17-li iş istədi Ağır Cinayətlər Məhkəməsində 2018-də. Mən amma ona ömürlük həbs istəyirdim. Çünki mənim evladım heç bir şeydən, heç bir səbəb olmadan vurubdu. Yəni, o Spanginin haqqı hesabım gəlib mənim evladımdan çıxıb. Bu bıçağı orada yazıb ki, söyüq silah deyil. 6 aydan sonra onları mən üzün görməmişəm, 6 aya kimi. İndi bugün bunu çövə çıxartmaq üçün bəhanələrlə gəlib çıxıblar mənim qoca anamın yanına. 90 yaşında gəlib deyib ki, bəs bir üzr haqq, güya ki, üzr haqlıq kimi. Bir 5000-də. Hə, bir 5000-də pul çıxardıblar. Pulu belə məcburu qoyub ora gediblər. Bu pulu mən də Bakıdan qayıt gedin, sonra bu haqqı hesabı işitdim. Mən aradım, axtardım, ora bura, bunların adamlarından birini tapdım. Ki, gəlin burdan nəyiniz varsa tez götürün burdan. Mən oğlumu pula satmıram. Ondan sonra onlar gəlib, bu ləcərdə bizim mənim qohumum yaşayır, onu tapıblar, onu göndəriblər. Bir, əlavə də bir 10 min pul qoyublar mənim cibinə ki, bunu da apar verginə razılaşmırsa. Mən sorğu verdim, verdim daha doğrusu. Orada o sorğuda çıxdı ki, onun 6 dənə cinayət işi olub. Ərəstun Ərəbovun 6 cinayət işi olub, onun yəni, pullu hesabına üstün bastırıblar, orada aparıb məştəqada yatızdırıblar, orada burada yəni üst bastır elib bunu aradan çıxardıblar. İndi də bu işi eləmək istəyirlər. Örgəndiyimə görə, yəni onun qohumları məştəqada işləyir. Onun vəkili, Əvgül. Bilmirəm, yəni soyadı nədir? O, ona göz vurur, deyir ki, nərat olma, yine, mənim dediyim elə ki, həmən qatilə deyir. Mən onu eşitdim orada. Mən orada qalxdım, deyim ki, Mehtərəm Hakim, bu vəkil ona göz vurur ki, mənim dediyimi elə gələn. Yəni, özümü sən kim apar gələn, dəri kim apar gələn. Yəni, belə şeylər vardı. Mənim hamısını mən gözümlə gördüm. Onun heç bir xəstəliyi yoxdur. Bu işi də maliyyələşdirən Supandı. Obyektin yəsi Nüftaliyev Supan Vaqifoğlu. Pulu o ardənədir ki, hara yazıramsa, oradan gedir, pulun verib çıxır. Yəni, deyir, mən heç bir, ayrıq sara qalbidirsə, deyir, gedin qorunur. Vergi ödəyicisi deyir, bunu müstəntiqdə araşdırmışdı ki, həqiqətən vergi ödəyicisi deyir, bu Levi iş görür. Hələ o müstəntiq Tural Haqverdiyev, şəhər prokuroru müstəntiqi, dedi ki, bu iş yeri bağlanmalıdır. Mən məktub göndərmişəm icra hakimiyyətinə ki, bu iş yeri bağlanmalıdır. Amma halbuki nə, iş yeri bağlanmadı. İşlədi, pulu ilə, yəni pulu, hər şeyi pul həll eləyir. Noruz Kərimov, mənim qalxızdı, Supana suallar verdi, verəndə danışdırandan sonra qayıt ki, elə ən böyük cinayətkarın biri sənsən. Nəsim Rayon müstəntiqi ki, ondan əl bir oldular, yəni Anar müəllimə getdim, dedim ki, Anar müəllim, bəs siz o kameraların çəkişin üçün mənə göstərin. Deyir ki, siz nərat olmayın, mən onu hamısını eləmişəm. Sonra getdim, sonra getdim. Deyir ki, yox, işləməyib kamera. Dedim, nətər işləmirsən? Mənə dedin ki, sən nərat olma gələn, mən bunun hamısını yəni, işləmişəm, yəni hazırdır. Gətirdim, dedim ki,
Mənim bir aralıdan güya orada kamera olmayıb. Halbuki kameranı mən özüm gözümlə görmüşdüm. Gətirib mənə bir şəkil çəkib göstərir. Mənim o şəkillər yaxınca durur. Aralıdan durub axşam tərəfi toran vırıbdı, şəkil çəkir. Güya orada kamera olmayıbdı. İşığı şəkili düşür oraya, kamera olsa da görükmür. Yəni belə əlbur oldu Supanla. Niftaliyev Supanla əlbur oldu. Yəni kameranı da gizlədilər. Mən çox tələb elədim. Ya dedim ki kameranı dedi ki kamera güya Xəzər rayonunda oğruq olub. Ona görə bu kameraları söküb apar. Mən də dedim ola bilməz ki kameranı söküb aparsın. Bunun yaddaş kartı var. Yaddaş kartını apararlar. Kameranı yeri köhnünə tə söktürər apardılar. Yəni belə-belə kameranı da gizlədilər. Onlara filesən şikayəti verdilər. Filesən təmin olunmadı. Sonra verdilər işi Ali Məhkəməyə. İmran Hacı Qayıbov baxırdı işə. Yəni o da pul almışdı, qəşək pul almışdı. 15 mini bizə verirdilər. Biz güya qol çəkək ki, bunu oradan ya işi yensin mi, ya içərdən çıxın mı? O pula parda verdilər İmran Hacı Qayıbova. İmran Hacı Qayıbov qalxdı orada, hələ yer gəzə bizi təhqirdə elədi. O işi yendirdi, qaçdı. Söhbət budur. O 17-13 il elədi. Nazirəyə yazdım, prezidentə yazdım, Mehriban Əliyevə yazdım. Hamısına yazmışam, durur hamısının məktublar. Axırın səfər prokurorluqdan mənə məktub gəldi ki, prokurorluqdan məktub gəldi ki, bu işi təmin olunmayıbdı. Amma indi bu gün mən 1-2 gün bundan qabaq getmişdim Mağır cinayətlərə. Orada maraqlandım, dedi 3 ildir ki bu iş hələ oradadır. Harada? Ali məhkəmədədir. Bu iş hələ qurtarmayıb, durur orada. Mən qərar istədim. Dedim ki, qərarı verin mənə. Dedi ki, yox, qərar bizdə yoxdur, Ali məhkəmədədir. Mən prezidentimizə yazmışam, Mehriban Əliyevə yazmışam, prokurora yazmışam, Daxil İşlər Nazirliyinə yazmışam. Yəni o yer olmayıb ki, o orqan qalmayıb ki, ora müraciət eləməyə. Onlarda mən umdum ki, onun işi bərpa olunsun, qaytarılsın 17 ilinə. Bir də Süphan, Niftaliyev Süphan cinayətkardır. O cinayətə cəlb olunmalıdır. Qeyd edək ki, məsələ ilə bağlı Ədliyyə Nazirliyinə göndərdiyimiz sorğuya cavab ala bilmədik.